Salam, hər vaxtınız xeyir olsun. Əziz abunentlər və müəllimlər. Bugünkü mövzumuz inşallah bizim dövrü qanun autumn quruluşu olacaq. E, Vəzifə izahına keçməzdən öncə bunu vurğulayım ki, bizim artıq avqustun 25-inə olan qrupumuzda qeydiyyat davam eləyir. 9, 10, 11-ci siniflər qeydiyyatdan keçmək üçün, dərs qruplarına yazılmaq üçün 051 616 83 07 nömrəsə yazmaq kifayətdir. Və bunu da vurğulayım ki, əzizlərim, inşallah mənim e, YouTube kanalımda indən sonra hər hansı bir mövzuzahın görəcəksiniz. Məsələn, bu günlərdə dövr qan izahını verirəm, mövzuzahın, daha sonra onun test izahını verəcəm. Allahın izni ilə gələn də məsəl üçün deyə, alkanların mövzuzahını verdim, təqdirdə ondan sonra onun test izahı olacaq. Yəni bu formada mən sizlərə inşallah qəbulə qədər kömək eləyəcəm. Demə olar ki, bütün mövzuzahları verəcəm YouTube kanalımda həmçinin test izahlarını Allahın izniylə siz də YouTube kanala abunə olun ki, yəni orda mən videonu yerləşdirdikdən sonra orda mütləq şəkildə məlumatınız olsun. Və vaxt keçirmədən Allahın izniylə izahlara başlayaq. Deməli, əzizlərim, dövri qanun atom quruluşunda biz nələrə toxunmalıyıq, hansı hissələri bilməliyik? Videonun sonuna qədər baxandan sonra əmin ola bilərsiniz ki, topluda heç bir problemimiz qalmayacaq. Bütün sualları ən asan formada anlayacaqsınız Allahın izniylə. Deməli, əzizlərim, dövri qanunda hər hansı bir elementlər, məsəl üçün hidrogen elementi, azot elementi, oksigen və s. və illəxir. Bütün dövri sistemdə olan elementlərin müəyyən bir yeri var. Yəni müəyyən bir sırası var. Məsələn, Hidrogen elementi dövr sistemdə birinci yerdə yerləşir. Yəni hidrogen elementini birinci yerdən artıb başqa yerdə görə bilmərsən. Məsəl üçün mən özüm Bakı şəhərində yaşayıram. Hə, Digər hər hansı bir X şəxsi başqa bir yerdə yaşayır. Yəni mənim yaşadığım yerlə həmin şəxsin yaşadığı yer fərqlidir. Yəni dövr sistemindəki elementlər müəyyən bir yerə olur. Yəni belə deyək də hidrogen dövr sistemdə biz bilirik ki, birinci yerdə yerləşir. Azot məsəl üçün 7-də yerləşir, oksigen 8-də yerləşir. Yəni bunlar fərqli-fərqlidir. Yəni sözümün can odur ki, oksigen sıra nömrəsi 8 olduğu təqdirdə oksigeni 8-ci sıradan başqa yerdə görə bilmərəm. Yəni onun yeri ancaq 8-dir, başqa yerdə ola bilməz. Əzizlərim, dövrə qanun dövrə sistemin biz müəyyən bir ə, qısa fraqmentini çəkim. Orda sizə bəzi xüsusiyyətlər var ki, onlara toxunmaq lazımdır. Yadda saxlayın ki, məsəl üçün bura yazıram 1 2 3 4 1 2 3 4 5 məsəl üçün. Bura bir yazıram X elementi. Bu nə deməkdir, əzizim? Bu dövri sistemin qısa bir fraqmentidir. Sən bilməsin ki, dövri sistemdə konkret olaraq 7 dövr yerləşir, 8 qrup yerləşir və 10 dənə sıra var. Yadda saxlayın ki, əzizlərim, 8 qruplar iki yerə bölünəcək. Əsas yarım qruplar, əlavə yarım qruplar. Əsas yarım qruplar əlifbanın böyük A hərfi ilə şarılılacaq. Əlavə yanaq qruplarısa əlifbanın böyük B hərfi ilə şərh olunacaq. Əzizlərim, bu X elementi burada durduğu təqdirdə görümələ bu X elementi neçənci dövr və neçənci qrupda yerləşib. Yadda saxlayın, yuxarıdan aşağı gələn sütunlar mənim dövrlərimdir. Bax sayıram. 1 2 3 Deməli bu X elementi 3-cü dövrdə yerləşir. Bəs neçənci qrupda yerləşib? Soldan sağa qruplardır, əzizlərim. Bax 1, 2 vəsalam. Deməli X neçənci qrupda yerləşirmiş? Əzizlərim, 2-ci qrup. Deməli bu X elementinin dövr sistemində mövqeyi 3-cü dövr və 2-ci qrupda olacaq. Mən bunları bu formada bilməliyəm hələ ki. İndi əzizlərim, hər hansı bir X elementi götürək dövr sistemin üzrə. Həmin bu X-in çox diqqətlə qulağ asın bu hissiyə. Burada yazıram P, buraya yazıram Ç, buraya yazıram a pro yazramyıq. Bunlar nədir əzizlərim? Yada saxlayın ki, bu X elementinin bu formada yazmamın səbəbi bunların, eee, bu elementin protonunun kütləsinin, ionun yükünü və s. və iləxor bunları sizə aydın izah etmək idi. Deməli, əzizlərim, bu P, yəni X elementinin sol küncün aşağıda P yazılan P proton sayıdır. Yada saxlaması bu proton sayıdır və ya həm də sıra nömrəsidir. Yada saxlayın, proton sayı sıra nömrə eyni şeydir. Bir də nüvənin üçü ionun yükü yox, əzizlərim. nüvənin yükü. proton nədir? proton sıra nömrə deməkdir və nüvənin yükü deməkdir. C elementin atom kütləsi. Məsələn yazıram ki, Ar x bərabərdir burda məsəl C-ya. Yəni bu elementin atom kütləsi C-ya bərabər. İndi yəni, bizə 10-da 15-də soran işidir. A burada nəyi göstərir? El əzizlərim, x elementinin nə qədə olması? Yəni sayıdır. Atom sayıdır. Y isə ionun yüküdür. Yəni X elementinin təpəsinin sağ tərəfində yazılan hissə. İndi yəni bu Y müsbət 2 ola bilər, müsbət 5 ola bilər, mənfi 3 ola bilər və sıfır ola bilər, fərq eləməz. Bu burada nədir? İonun yükü. Deməli, əzizlərim, P burada proton deməkdir. Proton nədir, əzizlərim? Dedim, sıra nömrə deməkdir və yaxud da nüvənin yükü deməkdir. Ç nədir? Elementin atom kütləsidir. Atom kütləsi. A burada elementin sayıdır, yəni atom sayıdır. Y də burada ionun yüküdür. İndi əzizlərim, biz bunu hər hansı bir ədədlərdən işarə eləyək. X element yazıram. Bura məsəl üçün yazıraq, belə bir şey yazaq. Bura yazıram 11, bura yazıram 23, bura yazıram 2, müsbət bura yazıram məsəl üçün 2. Bu nə deməkdir əzizlərim? Yəni bu elementin 11 protonu var. Yəni proton sıra nömrə deməkdir və yaxud nüvənin yükü deməkdir. 23 burada elementin atom kütləsidir. 2 müsbət burada ionun yüküdür. 2 də burada onun sayıdır. Həmçinin əzizlərim, dövr sistemdə e, protonla yanaşıq neytron deyilən bir anlayış var. Yəni də saxlamaq lazımdır ki, proton üstəsinə neytron bərabərdir kütləyə. Onda mən burada neytronu haşəti tapa bilərəm ki, kütlə çıxsın proton deməkdir. Yəni burada e, 23-dən 11-i çıxıram, 12 dənə bu elementdə nəyi var imiş? Neytronu var imiş. Bəs yadda saxlamaq lazımdır ki, elementin atomlarımızin hidrogen atomu da azot atomu da fərq etməz. Bu necə yaranır? Yadda saxlayın ki, əzizlərim, elementlərin dövr sistemində yaranması müsbət yüklü nüvə olmalıdır və həmin nüvənin ətrafında hərəkət edən elektronlar olmalıdır ki, orada müəyyən elementlər neynəsin yaransın. Yada saxlayın ki, elementin nüvəsi konkret olaraq bilməsən, topla da buna aid sual var. Elementin nüvəsi hər hansı bir elementdən söhbət gedir, fərqləməz. Hidrogen, azot, karbon fərqləməz. Elementin nüvəsi yata saxlamaq lazımdır ki, proton hesabına yaranar protonun. Amma nüvədə nə yerləşər desən, nüvədə protonla neytron yerləşir. Yəni bu toplu da aıt buna sual var, qəbulda düşüb. Bir də deyirəm, nüvə proton hesabına yaranır. Ee, nüvədə nə yerləşir, əzizlərim, nüvədə protonla neytron yerləşir. Elektron nüvədə yerləşməz. Elektron nüvənin bax fikirlərinin ətrafında yerləşir. Mən bunu bilməliyəm bu formada. İndi əzizlərim, bu e, elektronların e, nüvə ətrafında hərəkət etməsi. Yəni burada bax çoxdur. Bax burada bu hissəyə qədər az. Nəyə gətirib çıxardar? Ya yəni, da saxlamaq lazımdır ki, radiusa gətirib çıxardar. Yəni elementin nüvəsinin ətrafında hərəkət edən elektronların hesabına elementin mən radiusunu, yəni mərkəzdən elektronuna qədər olan hissəyə radius baxacam və radiusu müəyyən eləyəcəm. Ya yəni, da saxlamaq lazımdır ki, əzizlərim, bunu vurğulayım ki, diqqətçi məndə olsun. Bu ay toplada sual var. Çox insan burada problem çəkir. Mən bunu məğzini izah edim ki, bu hardan yaranır. Sən yazıram burada x elementi. Buraya yazıram məsələn 15. Buraya yazıram məsələn əzizlərim 2 mənfi. Buraya yazıram x elementi, buraya yazıram məsələn 2 müsbət. Əzizlər, bunu da vurulayım ki əgər bura x elementi bura 15 yazmışamsa dərhal olaraq bura da 15 yazmalıyam. Yəni nə demək istirəm? Yəni bu x elementinin protonu 15-dirsə, bu elementin də protonu 15, proton 15 olmalıdır. Çünki mən bəqlə vurğuladım ki, e, hər hansı bir elementin bir də nə sırası var. Yəni bu x ilə x eyni deməkdir də. Yəni əzizlərim, yəni bu x ilə bu x eyni olduğundan bunun müəyyən bir dövr sistemində yeri var. Deməli bunun bu yeri 15-dir, -si, bunun yeri 15 olmalıdır. Burada problem ola bilməz. İndi əzizlərim, bunun ionun yükü 2-dir. Burada ionun 2 kimi müsbətdir. Burada belə bir qayda çıxır elektronların sayı fərqi. Ya da saxlamalısınız ki, elementin elektronların sayı bunu konkret qulağınıza sığdırmalısınız elektron bərabərdir proton - yük. Bu heç yerdə yoxdur. Bu qaydanı siz bilməyiniz kifayət edir ki, elementin elektronlarını tapbaqa. İndi əzizlərim, bu elementlər ikisi də XX elementi olduğundan, yəni bunun nüvəsi yükü müsbət 15, -dir. çünki mən dedim axı, nüvə proton hesabına yaranır. Deməli, bunların hər birinin nüvəsi müsbət 15-dir. Çünki mən bir də vurğulayıram, nüvə proton hesabına yaranır. Bunun nə qəd elektronu var, əzizlərim? Bax dedim, elektron bərabərdir proton - yükə. Onda elektron bərabərdir 15 çıxılsın 3-ün isə də, əzizlərim 2 mənfi çıxılsın -2 bu da bərabərdir 17. Deməli bu elementin 17 elektronu var. Yəni bu müsbət 15 yerləşib. Yəni bunu biraz burdan çəkək müsbət 15 və bunun ətrafında 17 dənə nə var imiş əzizlərim? Elektronlar var imiş. Fərz edək ki 17 elektron bura qədərdir. Belə fərz edək. Bəs burada olan elektronlar nəyə bərabərdir əzizlərim? Yenə yəni, elektron bərabərdir proton - yük. Onda elektron bərabərdir 15 - 2 müsbət. Bu da bərabərdir 13-ə. Aha. Əgər əzizlərim, burdan bura qədər olan elektronlar 17-dirsə, təbii ki 13 və elektron burdan bura qədər olar da, əzizlərim, 17-dən az olar. Aha, onda burada radius meydana çıxır. Radius nədir? Çevrənin mərkəzindən çevrənin uzunluğuna qədər olan məsafə. Və burdan bura qədər uzunluq, fikirlə, burdan bura qədər olan uzunluqdan nədir? Böyükdür. Onda belə vurğulama olar ki, üstü mənfi olanın radiusu, üstü müsbət olanın radiusundan həmişə böyükdür. Bunu qulağınızda sırğa eləməlisiniz. İndi əzizlərim, Ə, çizənlər birinci qrupun qəlbına düşdü. Üstü mənfi olanı anion deyərəm, üstü müsbət olanı kation deyərəm. Bir də de var əzizlərim, üstü sıfır, yəni sıfır olanda yazılmır. Sıfır olanda neytral olar. Yadda saxlayın. Bir də deyirəm, sıfır olanda neytral olar. Məsələn bu 3 üç element üçün, yəni x0, x üstü -2, x üstü müsbət 3 üçün, üçün e, mən elektronların sayını həmçinin radiusu müqayisə etsəm Ən böyük radius burada olar əzizlərim. Çünki burada 17 elektron olacaq. Yəni elektronun sayının artması radiusun artmasına gətirib çıxardır. Və salam. Burada 17 elektron varsa, deməli ən böyük radius burdadır. Məsələn, bunu 15 protonu varsa, elektron bərabər e, proton çıxırıq, 15-dən 0 çıxıram, 15 burada elektron olar. Yəni ən böyük budur, sonra budur, sonra bu olacaq. Çünki burada 13 dənə nə var? Elektron var. Həmçinin əzizlərim, bir də vurğulayıram ki, üstü mənfi olan anion deyəcəm üstü müsbət olanı kation deyəcəm, üstü sıfır olanı neytral deyəcəm. Yəni mən bunu yadda saxlaya bilmirəmsə, mən həmişə uşaqları bir formada başa salıram. Bu ədədi oxudu əzizlərim, belə yadda saxlayırsınız. Ədədi oxunda bilirsiniz ki, mərkəzdə sıfır var. Sıfırın sağ hissəsi, mən bilirəm ki, müsbətdir. Sıfırın sol tərəfi nədir əzizlərim? Mənfidir. Baxın əzizlərim, dedim ki, üstü mənfi olan aniondur, üstü müsbət olan kationdur. Əlifbada A hərfi birinciyəlik, yoxsa K hərfi? Təbii ki, birinci A hərfi gəlib. Onda A hərfi burada olar. K hərfi də harda olar? Burada olar. 0 da nə deməlisdir? Neytral. 0 hamımız bilirik ki, neytral olan bir şeydir. İndi bax hal izlərim. Anyonun başıfı A-dır. A deməli mənfidir. Katyonun başıfı K-dır. K-nın nədir? Müsbətdir. Yəni bu keçərlər qəbələ düşdü. Yəni bunu bilməyiniz gözəl olar. Deməli əzizlərim, mən burada sizə elementin elektronlarının, protonlarının, neytronlarının və radiusun izahını təqdim etdim. İnşallah indi burada izotoplara baxacam. Ümumiyyətlə əzizlərim, yada saxlamalısınız ki, izotop var, izotop. Sonra əzizlərim, izoton var. Bunlar nə deməkdir və s. Ümmet edə də saxlamalısınız ki, sözün kökü burada məsələn izo kin baxsa, izo eyni deməkdir. İzotop axırına bax p hərfi. Deməli burada proton eyni olacaq. İzotannı n hərfi var. Deməli burada nə olacaq? Neutron eyni olacaq. Deməli burada axırıncı hərfə baxıram. İzotop deyirəmsə axırı p-dir. Deməli bunların protonları eyni olacaq. Deməli vurğulayım ki, izotop nədir? Elementin protonları eyni, kütlələri fərqli olan hissələrə nə deyəcəm? İzotop deyəcəm. Məsələn yazıram ki, burada x elementi 15 Bura yazıram məsəl üçün 18 məsəl üçün. Bura yazıram X 15, bura yazıram 27. Bunlar izotop sayılacaq. Nəyə görə əzizlərim? Bax elə protonları eynidir. Kütlələri nödvəzlərin fərqlidir. Yəni protonları eyni, kütlələri fərqli olan hissələrə nə deyəcəm? İzotop deyəcəm. Ümumiyyətlə belə bu vurğulayım ki, bura x yazıram, bura məsələn 9 yazıramsa, mən bura x 15 yazıram. Yenə bulara mən izotop göstərdim deyəcəm ki, A məni bəs burada proton qeyd eləmədim. Xeyr, etəc et yoxdur. Çünki əzizlərim, bu da x elementidirsə, bu da x elementidirsə, deməli buların nədir? Sıraları eynidir. Protonları buların nədir? Eynidir. Deməli buların kütlələri fərqlidirsə, bunlar ladizat top sayılacaq. Bir də deyirəm, izatobodu ki, protonları eyni, kütlələri fərqli. Və salam. Burada bu hissəyə çətin bir şey yoxdur. İndi əzizlərim, burada bir hissə var ki, onları vurğulamaq lazımdır sizlərə. Ya da saxlamalısınız ki, dövrü qanunnda əzizlərim, müəyyən bir elementlərin E, elektronlar deyirəm bayaqdan bu elektronlar harda yerləşir? Ya da saxlamanız ki, elektronlar orbitallarda yerləşir. Mənim hansı orbitallarım var, əzizlərim? 1-ci mənim S orbitalım var, S. S-in bir xanası var, yəni bir dənə dördbucaq şəklində çəkilir və e, digər orbitallar e, əvvəlki orbitallardan 2 vahid art-artı gedir. Sonra gəlir P orbitalı. Əgər S-in bir orbi xanaflı farsa, deməli P-nin 3 dənə nəyin alacaq xanası olacaq. Bax gördünüzmü? S-dən sonra P 2 dəfə artdı. Sonra gəldik D orbitalı. D-nin 5 xanəsi olacaq. Bax əzizlərim, S-in 1, P-nin 3, D-nin olacaq 2 vaitsuq, yəni 5 dənə. 1 2 3 1 2 3 4 5. Vəsü, bu olacaq D orbitalı, 5 xanəsi olacaq. Sonra gəldik yekun olaraq F orbitalı. F-in də əzizlərim, yətdə saxlamalısınız ki, 7 orbital var. 1 2 3 4 5 1 2 3 4 5 6 7. Vəssalam. Bu da nədir? F. Deməli əzizlərim, bir də deyirəm, S orbitalı var. P orbitali var, D orbitali var, F orbitali var. Orbitallar nəyə xidmət eləyir? Orbitalların daxilində elektronlar yerləşəcək. Bunu qulağınızla sırğa eləməlisiniz. Ya da saxlamaq lazımdır ki, bunu mən e, digər formada belə uşaqlar yadda saxlatdıram ki, S-ə evin körpü uşağı deyirəm. Bunları indi vurğulayıram ki, bunları yadda saxlamalısınız ki, Bular mənə artıq ə, indi bəzi hissələrdə deyəcəm ki, onlarda mənə lazım olacaq. Ən asan qaydalara bu formada qalacaq yadda. S evin körpü uşağı deyəcəm, P-i evin ortanca uşağı deyəcəm, D evin anası deyəcəm, F də evin nəyi deyəcəm, atası deyəcəm. Yəni bunları bilmək kifayət olmalıdır mütləq şəkildə, çünki mənə lazım olacaq. Yə따 saxlayın ki, əzizlərim, orbitallarda elektronlar yerləşər. Həmin elektronlarda əks spinli olmalıdır, yəni bir-birinə. Yəni nə deməkdirəm? Bax əzizlərim, burada yuxarı başlamışamsa bu elektronu bunu aşağı çəkməliyəm. Və bunu da vurğulayım ki, hər bir orbitalda maksum iki elektron yerləşər. Yəni bir də elektron yerləşə bilər. Boş da qala bilər, söhbət yox. Amma maksimal şəkildə iki elektron yerləşə biləcək bir orbitalda maksimal. İndi p-nin orbitali varsa əzizlər, təbii ki, burada hər orbitalda iki elektron yerləşdiyindən üç orbitalda təbii ki, 6 elektron yerləşəcək. Baxın əzizlərəm, burada amma elektronların dolmasına fikir verməliyik. Necə? Əgər 1-ci orbitaldakı elektronum mənim yuxarı başlamışsa, mütləq digələri yuxarı başlamalıdır. Bu da yuxarı başlamalıdır, bu da yuxarı başlamalıdır. Artıq digələri aşağı çəkəcəm. Mütləq şəkildə bu formada olmalıdır. Və gördün p nis orbitalları var, 6 elektrona yerləşib. İndi əzizlərim, d-nin birinci aşağı başlayıbsa, əvvalə necə deyirəm əzizlərim, 1-1 yazmalısan. Əgər bunu aşağı başladınsa, da bunu yuxarı çəkmə olmaz. Bunu da digərin aşağı başla bun da aşağı başla, bun da aşağı başla, bun da aşağı başla. Bunu artıq yuxarı başlamağansa mütləq şəkildə bunlar nə ilə məldir yuxarı başlanmalıdır. İndi əzizlərim bu məsələ üçün aşağıdırsa, da mən tez hamısını aşağı çəkməliyəm. Mütləq şəkildə əvvəla hamısını çəkəsək aşağı gedirəm, sonra hamısını nəyirəm? dolduran bu formada və mənim orbitalındakı elektronlar nəyinə dolmuş olur. Fikir ver əzizlərim, S-in bir orbitalı var, 2 elektronu var. P-nin üç orbitalı var, 6 elektronu var. D-nin beş orbitalı var, 10 elektronu var. F-in yeddi orbitalı var və 14 elektronu var. İndi əzizlər, məsəl üçün mənim D-im, D-imnin beş orbitalı var, 10 elektronu var. İndi ola bilərsən ki, mənim D-imdə məsələn 7 elektron var. Bunu necə orbitala yerləşdirəcəm? Gəlin baxaq. Mən nəyin edəcəm əzizlər? Birinci D orbitalını çəkirəm, mütləq şərt buna diqqət eləməlisən, çünki bu qabla düşür. 3 4 1. İndi qulağa səizlərəm. Mənim DM-də 7 elektron varsa, e, fərq eləməz. 1-ci yuxarı da başlay bilərəm, aşağı da başlay bilərəm. O fərq eləməz mənə. Ürəm necə isə başlay bilərəm. Məsələn, 1-ci əgər aşağı başladımsa, mən bunun yandarkını yuxarı qaldırmalı deyiləmmi? Olmaz. Elə belə fərz edək ki, mənim elə 7 manat pulum var, 5 dənə uşağım var. Hərəsində 1 manat var, verə-verə gedirəm mütləq şəkildə mütləq belə olmalıdır. 5 elektron getdi mi? Yerdə qaldı 2. 7-dən 1 çıxıram 2 elədir də. Həmin bu 2-dən də gətirəm başdakının birincisinin yuxarısına yazıram, bunu da belə. Vəstləm. Yəni mən bunu bu formada eləməliyəm. Və əzizlər, bunu bu formada elədiyim təqdirdə mənim bu orbitalım düt orbital sayılır. Çünki nə ehtiyac lazımdır? Dütləşib də artıq bax bir dənə belə dütləşib. Bu da düt orbitalıdır, bax dütləşib. Amma bunlar tək elektrondur. Yəni Bax, burada sənə sual düşür. Şey. Burada neçə tək elektron var? Burada 3 dənə tək elektron var. 1 tək elektron, 2 tək elektron, 3 tək elektron. Bura tək elektronlar da deyirlər, bəzən də cütləşməmiş elektronlar da deyirlər. Amma əzizlərəm, belə bir hal qalsa bu boş orbital sayılacaq. Yəni burada bu tək elektron və ya da burada cütləşmiş elektron səbəti bu boşdur, konkret. Vəssalam əzizlərəm. Yəni bunları bu formada bilməlisiniz ki, o sizə problem yaranmasın. İndi əzizlərəm, burada bir nüans var, ona toxunacağam. E, hər hansı bir elementin müəyyən bizə e, belə deyək də sırasını verir. Həmin o sıraya görə mən burada elementin dövr sistemdə mövqeyini müəyyənləyə bilərəm ki, bu element falan dövrdə yerləşir, falan qrupda yerləşir və s. və ilə axır. Məsələn üçün əzizlərim, yada saxlayın ki, X elementi vermişəm. Bunun məsələn deyirəm ki, burada 6 dənə protonu var və deyirəm ki, bu elementin sıra nömrəsini verdim sənə, dövrüsünü mövqeyini müəyyənləyə. Yəni bu neçənci qrupda yerləşir, neçənci dövrdə yerləşir və s. və ilə axır. Ya da saxlayın ki, əzizlərim, Mən həmçə birinci dövrümcələr, sonra ikinci dövrüm, sonra üçüncü dövrüm və s. hələ bu formada gedir. Yadda saxlayın ki, birinci dövrdə yalnız S orbitali var. Və salam. Birinci dövrdə S var. İkinci dövrdə həm S var, həm P var. Üçüncü dövrdə isə S da var, P də var, D də var. Yəni belə bu formada davam edir. İndi yazıram əzizlərim. Birinci yazıram bunu necə? Baxın, 1S2. Bunu niyə belə yazdım? Bax, birinci dövr demək idi bu s orbitalını 2 elektronu və həm elektronların cəmi bu 6 elektronu mütləq şəkildə ödəməlidir. Mütləq. İndi əzizlərim bax bir s2 bunu həmişə bağla. Bunu bağlamaq nə deməkdir? Yəni, bu elektron konfiqurasiyası artıq bitdi. 1-ci dövr bitdi. Yəni 1-ci dövrdə maksimum 2 elektron yerləşir. Başqa elektron yerləşə bilməz, konkret. Bunu nəyə görə bağladım əzizlərim? Yəni 1-ci dövrün bitib. Sonra gəldim nəyə əzizlərim? 2-ci dövr. Bax əzizlərim, bu 2 bu elektronları e, belə deyək də yamslayır. Yəni bunların cəmi mütləq 6-nı verməlidir. İndi gəl ikinci dövr. Yenə deyirəm əzizlərim, 1-ci dövrdə s var, 2-ci dövrdə sp var, 3-cü dövrdə spd var. Yəni bu formada davam eləyir. İndi gəlirəm nə əzizlərim 2. 2s2. İndi bəzən sual verir ki, ay mən bura niyə 2 yazıram? He ya? mən 1 yazım. Çünki əzizlərim, mənim dedim axı s-in 1 orbitalı var və burada çəkmişəm. s-in 1 orbitalı var və hər orbitalda 2 elektron yerləşə bilər ona qədər 2s2 yazdım. Və elə mənim ki, bunların cəmi bu 6-nı versin. Baxıram, 2 ilə 2-nin cəmi bax bu 2 ilə bu 2-nin cəmi 4 verib. Yəni bu 6-nı hələ ki verə bilmir. Onda ikinci p-ni yətirirəm. Yazıram nə əzizlərim, ikinci dövr 2 p 2 yazacağam. Nədir ki, yazsam p-yə təbii ki 6 yaza bilərəm, əzizlərim. Çünki p-nin 3 orbitalı var. Hər orbitalda 2 elektron yerləşdirəm. Bura 6 elektron yaza bilərəm. Amma əziz, mənim 6 ehtacım yoxdur axı. Mən elə mənim ki, bu 6-nın cəmini versin. Bax elə 2 2 4 Mən neçəlməyirəm ki bu 6 versin. Təbii ki P-yə azmaləm nəyi? 2. Vəssalam. Yəni bunu bu formada bilməlisiniz. Mən bunu yazdım. Keçdim nəyə? X limit yazıram təzədən. Məsələn bura yazıram e, 9. Bu 9-nu necə yazasam? Deməli başdıram ayızlar. Təzədən 1-ci övrün S orbitalı. Bax yazırıq. 1S2. Bunu yazdım. Bağlayıram mütləq şəkildə. Bağladım. Hə əzizlərim, deməli strontiumun 9O elementi necə yazaram təzədən? 1s, ki, yəni 1-ci dövrün s orbitalına 2 elektron yazdım. Sonra keçəsəm nəyə? 2s2. Çünki 2-ci dövrdə də s var dedim və s-in də maksimum 2 elektron yaza bilərəm, çünki onun bir orbitalı var. Və bunların cəmi 4 verir hələ ki. Mən e, 9 almaq üçün hələ yazmalıyam. 2-ci dövrdə nə var dedim? s-lə p var. Və salam. Üçü yazaram 2p, neçə yazmalıyam əzizlərim? Baxaq. 2 2 4 5 dənə çatdır. Yaza bilərəm 5 dənəni P-yə yoxsa yox? Bəli. S-ə yaza bilmərəm çünki S-in 1 orbitalı var, ona 2 yaza bilərəm ancaq maksimum. Amma P-nin 3 orbitalı var məburda yazmışam. P-nin 3 orbitalı var və 6 elektron yerləşdiyindən mən bura hələ ki 5 yazıb kifayətlənə bilərəm. Bax bir dəyə baxıram. 2 ilə 2-nin cəmi 4, 9 tamamlaması üçün 5-ə P neçə yazmalıyam? 5. Deməli bu da elektron konfiqurasiyası necə olacaq əzizlərim? 1S2 bağlamaq mütləqdir. Yəni bağlama onu göstərir ki, 1-ci dövrümüz artıq bitib. Sonra gəlir 2s2p b5. Və salam. İndi yazıram, məsəl üçün əzizlərim, sıra ilə məsələn 10 olan element. İndi səbirli olmaq lazımdır ki, səbirli videonu izləyin. Axırda bir neçə sözlər deyəcəm. X elementi yazıram, məsələn bura yazıram 10 2. Ha, bu 12 necə yazıram, əzizlərim? Baxaq. Bax, yenə gəlirəm. 1-dövrün S orbitanı 2 elektron yazdım. 1s2. Bunu artıq bağladım. Bağlamağı mütləq yaddan çıxartmayın. Mütləq lazım olacaq deyəcəm nəyə görə. Sonra yazıram 2s2. Pa bunların cəmi 4 verir, amma 12-ni almalıyəm. İndi yazıram, nəçə əzizlərim? 2 P. P-yə maksimum 6 yaza bilərəm. Bir də deyirəm, P-nin 3 orbitalı var. Hər orbitala 2 elektron yerləşəndə 6 yaza bilən. Toplayıram 2 2 4. Əgər mən P-yə 6 yazsam, bunların cəmi 10 verir. Axı mən 12 almalıyəm, axı. Vəsü. 2-ci dövr bitdi artıq. 2-ci dövrə bağlayacağam. Bir də vurğulayıram. Dədim ki, əzizlərim, 1-ci dövrdə S orbitali var ancaq. 2-ci dövrdə SP var. Üçüncü dövrdə nə var dedim? S də var, P də var, D də var. Mən artıq üçüncü dövrü işə salmalıyam. Onda yazıram 3, S, 12 tamamlamaq üçün nə qədər çatmır əzizlərim? 2, 2, 4, 10, 2 dənə. bitti. Bitti. İndi 11 olsaydı əzizlərim bu, olacaqdı 2, 2, 4, 10, S-ə 1 e yazacaqdım. Və salam. İndi bu 13 olsaydı əzizlərim, 3, S, 2 yazmaq. Fərclə bu 13-dür, 13-dür. 1 S2, 2 S2, 2 P6 yazdım. 10 verdi. 3 eşqin yazdım 12 verdi. 13 verməsi üçün bura nə yazmalım əzizlərim? 3P 3. Vəssalam. Yəni bu formada bunları bilməliyik. İndi burada əzizlərim, keçək Allahın izniylə e, biraz ə də elementlərinə bir də də bunu yazaq məsəl üçün hər hansı bir element yazıram məsələn sıra nömrəsi 17-dir məsəl üçün bu xlor 17 -di. və bunu da vurğulayım ki bu ilki qəbuldan 3-4 gün öncə mən video da paylaşdım dedim qəbulda düşmək ehtimalı olan suallar nə ola bilər? E-mail-ni mən 17-ni açdım. Yəni dedim elə 17-də elektron konfiqurasiyanın düşmə ehtimalı çoxdur və ə, bu, bu sualı dedim və bu sualda olduğu kimi düşdü qəbula bu ilki qəbula birinci qrupların. İndi əzizlər, bu 17-ni yazacam. Baxın əzizlərim, yenə başdıran birinci dövrün S orbitən 2 elektron yazdım, bağladım. Sonra yazıram burada 2S2. Sonra yazıram 2P6 bağladım. Bağlamağı yaddan çıxartmayın. Deyəcəm nə görə. Sonra yazıram əzizlərim 3S2. Fikir ver, nə üstlərincə mə 17 verməli. Toplayıram 2 2 4 6 10 12. 17 vermək üçün əzizlərim 3p5 yazın. Vəssalam. Bitdi artıq. Hə, əzizlərim bunu bu formada yazdığım təqdirdə mən burada artıq elementlərin dövrü sistemdə mövgeyini müəyyən edə biləcəm. Yadda saxlayın, elementin dövrü sistemdə mövgeyini məqləmək üçün ən sadə izahı deyirəm. Yəda saxlayın Mütləq ən axırincini gətirib yazırsan. Bax həmişə dövrüsün elementin mövqeyini mölemesi 3 nöqtə yazılır. Burda ən axırıncı duran kimdir, əzizlərim? Bax P5, 3P5. Həmişə 3P5 yazsın burada. Bunu yazdın. Və əzizlərim 3P5 gəlib burada dursa əgər Bu S-i burada tək qoyarmı? Xeyr. Nəyə görə? Baxım deyəcəm. Mənbəyx dedim ki, S evin körpü uşağıdır, P evin ortancıl uşağıdır, D evin anasıdır, F də evin atasıdır. İndi əzizlərim, ortancıl uşaq gəlir bura. Səncə burada körpü uşaq qoyarmı burada? Xeyr. Ağlayaraq körpü uşaqdır. Olmaz. Körpü uşağı orada qoymaq olmaz. Onun üçün körpü uşaq da gəlir bunu nə edir? Gətirir yanına. Olur 3S23P5. Və salam. Bunun elementini dövr sistemində necə mövəə eləyəcəm? Yadda saxlayaq ki, əmsalı böyük olan dövrdür. İndi əzizlərim, burada da 3 əmsalı var, burada da 3 əmsalı var. İkis də 3-3-dür, üç yəni burada heç birinin əmsalı bir-birindən böyük deyil. Ona görə burada 3-cü dövrdə yerləşər. Neçənci qrupda yerləşər, əzizlərim? Yadda saxlayın ki, üstlərinin cəmi qrup verir. 2 ilə 5-in cəmi neçədir, əzizlərim? 7. Yeti. Mənim 7-ci qrupumdur. 7-ci qrupumdur. İndi əsas yarım qrup yoxsa əlavə yarım qrup dedim, o qruplar iki yerə bölünür. Əsas, əlavə. Yadda saxlayın, qulağınıza sırıq elin. Əgər sonuncu elektron konfiqurasiyada D elementi yoxdusa, yəni A onu orada iştirak eləmərsə, o əsas olacaq. Burada D elementini görürəm, mən xeyr görmürəm. Ona görə bu nə olacaq? Əsas. Əsas da Əlifbanın böyük A hərfi ilə işarə olunur. Bəzi uşaqlar burada D elementlərini əzbərləyir, əzbərməkdə çəkdiyi yoxdur. Qəbulda stress olar, həyəcan olar, yaddan çıxarırlar. Mənim mütləq şəkildə bu formada bunları necə etməlisiniz, bilməlisiniz. İndi məsələn burada yazıram e, X elementi 19 e, sırası var. Proton sayı 19'dur və ya həm də sıra nömrəsi 19'dur və ya həm də nüvənin yükü 19'dur. Mən dedim. İndi bu 19-nu necə açacağam əzizlərim? 1S2 bağladım. Sonra yazıram 2S2 2P6 bağladım. Sonra yazıram 3S2 3P6. İndi səbir olaq. Baxın əzizlərim 2 2 4 10 12 18 İndi this ay müəllim siz mənə dediniz ki, birinci dövrdə S var, ikinci dövrdə SP var, üçüncü dövrdə SPD var. Mən 3D-ni yazıram, amma saxlayıram. Yəni bu 3D-yə maksimum şəkildə 10 yaza bilərəm də, əzizlərim. Çünki D-nin 5 orbitalı var və hər orbitalda 2 elektron yerləşir. Mən bura 10 elektron yaza bilərəm. Amma üçüncü D-yə heç vaxt nəsiz yazmıram. Bunu həmişə bağla saxlib 4-cü dövrümdəki S-i doldurmalıyam. Nə görə? Baxın əzizlərim. 3-cü dövrdə D var da. Yəni D elementi. Eee mən dedim dedim D evin anasıdır. Əzizlərim, ana səncə birinci özü yeməy yer yoxsa körpə uşaq yeməyi yedizdirər? Təbii ki körpə uşağa. Dedim axı S evin körpə uşağıdır. Ona görə ana körpə uşağa yeməyi yedizdirir, sonra qalan özü yer. Hə, burada 19dirsə bax əzizlərim 2 2 4 10 12 18 19'u tamamlamam için bir tane elektron var. Onu da yazalım S1'e. Ve salam. Yəni hələ ki ana özünə elektron götürmür. Ana yerdə qalır, 0 qalır. Və əzizlərim, indi bunun sonuncu elektron konfiqurasiyası necə müəyyənləşdirəcəm? Dedim, ən axırincini yazırsan. Ən axırıncı quran kimdir? Dedim, S 4S1. Bu dövrdə hələ axırda bu var. Onda bunu yazdım 4S1 bura. İndi əzizlərim, körpə uşağa ana burada tək qoyarmı? Heç vaxt tək qoymaz. Onun üçün ana gəldi körpə şanın yanına. Nəy nədir? Durdu. Olacaq 3D0 4S1. Nə sər dövrdə yerləşir, əzizlərim? Dedim, əmsalı belə olan dövrdür. Bunun əmsalı 3dür, bunun əmsalı 4dür. Deməli bu 4-cü dövrdə yerləşib. 4-cü dövr qrup üstlərinin cəmi qrupu verir. 0-la 1-in cəmi 1 eləyir. Deməli bu 1-ci qrupda yerləşib. Əsas əlavə dedim. Dedim sonuncu elektron konfiqurasiyada maddədə yox ha. Sonuncu elektron konfiqurasiyası. Əgər ana elektronu varsa, o əlavə olacaq. Ana elektron burada yoxdur əzizlərim. Ana var burada, söhbəti yox. Amma burada 0-dır. Yəni d elektron yoxdur, 0-dır. Elektron yoxdursa, bu olacaq nə? Əsas. Əsas hərfin böyük A hərfi ilə neyə yerə işarə olunur? İndi əzizlərim, əgər bu 20 olsaydı o olardı. Məsələn bu x elementi fərz edə 20-dir. Onda yazardan 1S2, 2S2P6, 3S3P6, 3D0 yenə 4S2 yazacam. Yekunlaşacaq. Üstünəcəmi 20 verməlidir. İndi məsəl üçün əzizlərim, məsələn mən bura yazıram X elementi bu 21. Bu 21-ni yazacam. Diqqətli məndə olsun. Başlayaq. Yazıram 1S2 bağladım. Sonra yazıram 2S22P6 bağladım. 3s2 3p6 üstlərincəm topla 2 2 4 10 12 18 21 almalıyam. 3d-ni yazırsam, amma buna elektron vermirsən. Anadır, yemək yeməz elə. Körpü uşağı yedizdirə sonra bunu bağlayıram 4-cü körpü uşağıma. Nə qədər elektron yerləşdirə bilərəm, əzizlərim? Bilsən, s2 e, elektron yerləşdirə bilərəm. Üstlərincəmə baxara mənə 2 2 4 10 12 18 21-i almaq üçün s2 yaza bilərəm maksimum. s3 yaza bilmərəm ha, olmaz. s-in 1 orbitalı var. Onu topluyuram üstüncəm bir daha. 1 2 2 4 10 12 18 20. Aha, D yerə də qaldı əzizlərim bir dənə. D-yə qaldı artıq 1. Yəni 21-dən 20 çıxanda 1. Vəsü bitdi. Mən bunu dövrəsində mövqeyimi müəyyənləşdirəcəm əzizlərim. 3 nöqtədən yazdım. Ən axırıncın dedim durğusu burada. Ən axırıncı bu 4S2-dir. Onda yə ya bunu yazdım bura. 4S2. -di. Dedim, indi yəni körpü uşağı durub burda əzizlərim. Körpü uşağı ana tək qoyarmı? Xeyr, ana da gəldi. Nə edir? Durdu burada. Olacaq 3D1 4S2. Ədəbənə sən dövrdə yerləşib əzizlərim dedim. Əmsalı belə olan nədir? Dövrdür. Bu nümunə 3d bu nümunə 4dür. Deməli bu 4-cü dövrdə yerləşir. Üstlərinin cəmi qrupdur. 1 ilə 2-nin cəmi 3 elir. Deməli bu 3-cü qrupda yerləşib. Dedim, sonuncu elektron konfiqurasiyada ana elektronu vars əlavədir. Burada ana elektron var artıq bir dənə. Deməli bu nədir? Əlavə. Əlavə də böyük B böy hərfi ilə şar olur. Deməli bu element 4-cü dövr, 3-cü qrup əlavə yarım qrupda. Nəyin yerimiş? Yerləşirmiş. İndi əzizlərim bir də səhsən keçək. Ey 186 say Allahın izniylə. Deməli əzizlərim, mən burada baxıram. Ə, məsəl üçün X elementi ə, 27 olan elementi, 27. 27-ni necə açacağıq? Necə açacağıq inşallah? Baxın əzizlərim, yenə başlayıram. 1S2 bağladım. Bağlamağı unutmayın. Mütləq lazım olacaq bizə indi deyəcəm nəyə görə. Burada yazıram 2S2 2P6 bağladım. Sonra yazıram 3S2 3P6. Endüstranın cəmi 18 civir, əzizlərim. 3D-ni yazıram, amma elektron yazmıram, çünki anadı körpə şayi yedizdirməlidir 4-üncü körpə uşağı. Bağlıyıram. 4S-mi yazıram, üstlərinin cəmini topluluram. 2 2 4 10 12 18 27. İv satma sözü hələ içəmə 2 yaza bilərəm. Yazdım. Üstlərinin cəmini toplansa 20 verəcək. Aha. 27-dən 20-ni çıxsam 7. D 7 yaza bilərəmmi? Bəli, yaza bilərəm. Çünki D-nin 5 orbitalı var həmin 5 orbitalda da 2 elektron yerləşdirəm, 10 da elektron yaza bilərəm. Ona görə 7-ni yaza bilərəm rahat şəkildə bura. Və salam. İndi bunun sonuncu elektron konfiqurasiyası nə olacağı deyirəm. Bunu həmişə yazılan bu formada ən axırincini yazıram. Yəni ən axırıncı burada 4s2-dir. İndi deyirəm, körpü şaha ana tək qoyarmı? Xeyr, ana da gəlirdi burda, oldu 3d7 4s2. İndi burada əmsalı böyük olan dövrü dedim. Bu 3-dür, bu 4-dür. Əmsalı böyük olan 4-dür. Deməli bu 4-cü dövrdə yerləşib üstlərin cəmi qrupu verir. 7 ilə 2-ci cəmi 9 verir. Axı mənim 9 dənə qrupum yoxdur. Mənim 8 qrupum var, əzizlərim. Yadda saxlayın ki, üstlərin cəmi 1 isə 1-ci qrup, 2 isə 2-ci qrup, 3 isə 3-cü qrup, 4 isə 4-cü qrup, 5 isə 5-ci qrup, 6 isə 6-cı qrup, 7 də 7-ci qrup. Üstlərin cəmi 8 isə 8-ci qrup, 9 isə 8-ci qrup, 10 isə 8-ci qrup. Qulağınıza sığğa eləməlisiniz. Üstlərin cəmi konkret olaraq bilməlisən. 8, 9, 10 olanda 8-ci qrup götürəcəm. İndi üstlərinin cəmi 11 olsa 1, 12 olsa 2, 13 olsa 3 bu formada periodik davam edir. İndi üstlərinin cəmi 9 versən, neçənci qrupa götürəcəm əzizlərim? 8-ci qrup. Əsas əlavə dedim, burada ana varsa olacaq əlavə. Əlavədə burda olacaq. Vəssalam, deməli bu element 4-üncü özə bir 8-ci əlavə yarım qrupda. Nəyinirmiş? Yerləşirmiş. İndi məsəl üçün əzizlərim, burada baxaq. Məsələn 32 olan elementə bir də bunu deyim, vəssalam. İndi burada bir də nə burğulayacağam bir sözü. 32-nin yazsıram əzizlərim. 1s2 bağladım. 2s2 2p6 bağlamağı unutmayın mütləq lazım olacaq. Bizə əlizi bu formada öyrəşdirin. 3s2 3p6 3d-ni yazıram, saxlayıram. 4s baxıram üstlərin cəmi 2 2 4 10 10 12 18. Mən deməli s-i 2 dənə yaza bilərəm. Oldu 20. D-yə nə qədər yaza bilərəm əzizlərim? 32-dən 20-ni çıxıram 12 qalır. Amma d-yə 12 yaza bilmərəm əzizlərim. D-nin 5 orbitalı var. 10 elektron yaza bilərəm. D yazdım 10. Yenə üstlərin cəmi 30 verdi. Axı mən 32 verməli idi axı. Onda nə gələr? 4s2-dən sonra təbii ki 4p gələr. 4p yerdə qaldı 2 dənə. Baxın əzizlərim 2 2 4 10 10 12 18 20 30 32 və salam. Bunun sonuncu elektron konfiqurasiyası nə olacaq əzizlərim? Ən axırıncı gəlib durur burada, ən axırıncı burada 4p2-dir. 4p2-nin yanında kim durur bəzizlərim? D artıq bax ədər D dolub. Yəni ana artıq yorulub, tam şəkildə yatıb Deməli P-nin yanında kim durur? Çörpü uşaq. Çörpü uşaq tez gətirdi qoydu bura 4S2. Vəssalam. Bunun əmsalı ən əm böyük dövrü, bu da 4-dür, bu da 4-dür. Yenə eyni şeydir, ona görə 4-üncüsü dövür. Üstlərin cəmi 4 verdi, 4-üncü qrup. Əsas əlavə. Əzizlərim, maddənin tərtibi deyvad. Nə olsun? Mən dedim ki, sonuncu elektron konfiqurasiyada D olsa əlavə olacaq. Sonuncu elektron konfiqurasiyada D yoxdur. Bu olacaq əsas yarım qrup. Vəssalam yəqin başdı. Və bunu da vurğulayım ki, əzizlərim, bu elementlərin sıra nömrələrini bu formada açıb dövr sistemində mövqeyini müəyyənləşdirmək üçündür. Yadda saxlayın ki, dövr sistemdə proton sayı, yəni sıra nömrəsi, yəni nüvənin yükü 24 və 29 olan elementlər, yəni bunlar kimlərdir? 24 olan element xromdur, metalımız. 29 olan element mis metalımızdır. Bu elementlərin dövr sistemində öcə ana var. Bu nə deməkdir, əzizlərim? Yəni mən bu formada bunları tədris edirəm ki, əzizlərim sizin yaddan çıxmasın, yəni öz şagirdləmə də bu formada deyirəm ki, yaddan çıxılmasın. Əzizlərim, bunlarda öcə ana var. Nə deməkdir? Bax, 24-ü açıram. Necə açacağam, əzizlərim? Gəlin baxaq. Bunu açıram, 1S2 bağladım. Sonra yazıram 2S2, 2P6 bağladım. Sonra yazıram 3S2, 3P6, deyilməmişdi, 3D-ni yazıram, saxlayıram, hələ heç nə yazmıram bağlıyıram 4s. İndi qruplaşdırıram. 2 2 4 10 12 18. Mən buna 2 yaza bilərəm, amma yazmıram, çünki dedim ki, bu 24-də öcək ana var. Öcək anadırsa, əzizlərim, 4S2 yazmazda, yəni 4s2 yazmaz da. Yəni s-in bir orbitalı var, əzizlərim, siz bilirsiniz, 2 elektron yerləşir. Öcək olduğu üçün ana buna tam yemə yedizdirmir. Buna bir dənə yemə yedizdirir. Vəssalam, ona görə bu öcək ana sayılır. Üstlərini cəmə baxıram. 2 2 4 10 12 18 19. D rəqəmini qeyd edirəm. 24 9.5. Vəssalam. İndi bunun sonuncu elektron konfiqurasiyası nə olacaq? Yazıram 4s1. E, 4s1-in yanında çim durub, ana ana gəldi, durdu burada. 3d5 4s1. Vəssalam. Əmsalı böyük olan dövrdür. 3-dü bu da 4-dür. Deməli əmsalı böyük olan 4, deməli bu 4-cü dövrdədir. Süstlərin cəmi 6 verib. Deməli bu 6-cı qrupda yerləşib. D varası sonuncu əlavə qrupda. Deməli o 10 olacaq əlavə yarım qrup. Deməli bu element 4-cü dövr, 6-cı qrup əlavə yarım qrupda yerləşirmiş. İndi gəlin biz 29-da açaq o formada baxaq. Yekun olaraq deməli bu 29-nu izəcəyiz inşallah. Deməli əzizlərim yazırıq. 1 S2 bağladım, 2 S2, 2 P6 bağladım, 3 S2, 3 P6, 3 D-ni yazıram, saxlayıram hələ ki, 29-u -da, da öcəyə ana var demişəm. Bağlayıram 4 S əcəyənə varsa bura bir yazacam. Və salam. İstəyin cəmə baxıram. 2 2 4 10 12 18 19. 29-dan 19 çıxıram 10. D-yə də oynaya bilərəm maksimal şəkildə. Və salam. İndi bu son detalların konfiqurasiyası nə olacaq əzizlərim? 4s1 gəldi, durdu burada ən axırıncı. Ana gəldi, körpə şan yanında durdu. 3d10 4s1. İndi əzizlərim, əmsalı belə olan dövrü yerləşir də. Bu 3-lü, bu da 4-lü. Deməli, əmsalı belə olan 4, deməli bu 4-üncü dövrdə yerləşib. Üstlərinin cəmi 11 verəndə nə dedim sənə? Dedim birinci qrupda yerləşib. 1-ci qrup əsas əlavə sonuncu elektron konfiqurasiyası D varsa, orada dediyim kimi əlavəyərin qrup, əlavəyərin qrupda əlavəpanın böyük B hərfi ilə işarə olunardı. Yəni mən də bunları bu formada sizə öyrətdim əzizlərim, hər şeyi. İndi burada ə, bəzi hissələr var ki, onlara toxunacağam və ya da saxlanın ki, əzizlərim, elementin ə, burada nələr var? Ya da saxlamalısınız ki, ə, burada bəzən sual düşür ki, xarici təbəqədəki onlar elektronlar və o da ki valent elektronlar və s. və elə xətirda saxlamalısınız ki, valent elektronlar qrupun nömrəsidir. Konkret valent elektronlar qrupun nömrəsidir. E, xarici təbəqdəki elektron nədir? Məsələn, bu elementin xarici təbəqdəki olan elektron nə deməkdir? Həmişə bunu deyəndə bağla. Bağlayanın sağına baxacam. Vsü xarici təbəqdəki olan elektron bir də elektronudur vəssalam. Konkret, məsələn burada e, baxın əzizlərim, e, xarici təbəqdəki olan elektrona baxırıq. Sonburda xarici təbəqdəki olan elektron nə qolacaq? Bağlı ən axırımızın sağına. Ən axırımız harda bağlanıb? Burada. Bunun sağına bax vəssalam xarici təbəqdə 2 elektron var. Yəni ən axırıncı elektron bax burada e, xarici təbəqdəki olan elektronlar desək, xarici təbəqdəki olan elektronlar ən axırıncının sağına. Ən axırıncı budurmu? Bunun sağına tez baxsan nə qədər elektron var burada əzizlərim? 7 elektron var. Yəni bunlar da bu formada bilməyiniz vacib məsələlərdir bir idi. İnşallah gələcək mövzularda Allahın iznindən görüşədəcək. Burada bizim həyəcanlı hissələrimiz qalıb bilirəm. Bir də elementin 30-u və 30-u olmayan hissələri qalıb. İnşallah növbəti mövzularımızda Allahın iznindən izah edəyərik.